1514-cü ildə Çaldıran düzündə müharibə olur və Osmanlılar Səfəvilərin bir çox indiki İraq, Suriya ərazilərini və indiki Güneydoğu ərazilərini belə deyək, fəth edir və Osmanlı ərazisinə qatır. Lakin 1-ci Şah Abbasın hakimiyyətə gəlişindən sonra 4-cü Muradla müharibəsi olur və bu müharibə nəticəsində Şah İsmail Xətainin itirdiyi torpaqları geri qaytarır və Amasiya müqaviləsi imzalanır. Digər tərəfdən bir məsələni qeyd edim ki, Şah Abbas həm Rusiya ilə Aslan düzündə müharibə aparır və rusları bu ərazidən qovu çıxarır. Bilirsiniz ki, 1813-1828-ci illərdə də Qacar hakimiyyəti, xüsusilə Fətəli Şah Qacar hakimiyyəti Nikolay ilə müharibə aparır və bu müharibə nəticəsində barış müqaviləsi imzalanır. Güney Azərbaycan bölgəsi Azərbaycan xalqının, Azərbaycan dövlətinin Qacar xanedanlığının hakimiyyəti altına keçir. Lakin Şimali Azərbaycan olan xanlıqlar isə işğal olunur və bütövlükdə quberniyalara və qazalara bölünür. Və Osmanlı dövləti ilə Səfəvilər arasında məsafə arası müharibə aparılması müəyyən dərəcədə Azərbaycanın sekülyar bir dövlətə keçidi, Xalq Cümhuriyyətinin 28 mayda qurulması fonunda Osmanlıda təbii ki 15-ci ildə aprel ayında böyük bir soyqırımlara məruz qalır və Osmanlının Ərzurum, Kars, Ərzincan bölgələri işğal olunur. Rus və Bolşevik erməni daşnak birləşmələri tərəfindən işğal olunur. Və belə bir şəraitdə Osmanlı Qafqaz İslam Ordusu Nuru Paşanın, Ənvər Paşanın başçılığı altında, o da əslində onlar Təşkilat-ı Məhsusanın rəhbərləri idilər və onlar həm də Jön Türklərin, İngiltərədə yaranan Jön Türklərin İttihad Tərəqqi Partiyasının rəhbərləri idilər və onlar İngiliz ordusuna tabi edilər. Əslində Osmanlı artıq faktik olaraq İngilislərin işğalı altında idi, İstanbul işğal altında idi və hakimiyyət Vahdəddinin, Məhmədin hakimiyyəti altında idi və İngilislərin nəzarəti altında, İstanbul limanları İngilislərin işğalı altında idi. Və İngilislərin nəzarəti altında olan Osmanlı dövləti məcburiyyət qarşısında bu bölgədə Rus uzun illər Batum və Kırım müharibəsi nəticəsində Osmanlı birisinin Ruslar tərəfindən həmin ərazi işğal olunmuşdu. Sonradan Osmanlı ərazisinə bilirsiniz ki, 18-ci ilin 27 mayında Gürcüstan Respublikası yaranarkən Batum ərazisi Gürcüstanın tərkibində olur. Faktik olaraq Osmanlıdan qoparılır. Və həmin dövrdə bilirsiniz ki, Ukrayna Respublikası da yaranır və Kırım ərazisi Ukraynanın tərkibində olur. Sovetlər vaxtında isə bu Xruşovun hakimiyyət dövründə isə Kırım ərazisi Rusiyanın, Sovet Rusiyasının tərkibində olur. Və sonradan bilirsiniz ki, müstəqillik əldə edəndən sonra Ukrayna Kırım ərazisini bir bölgə kimi Kırım Tatarlara xudariyyət verir. Lakin Ukraynada baş verən Narıncı inqilabından bir az sonra hakimiyyətə gəlmiş Yanukoviç iqtidarına qarşı yenidən inqilab afavası yaranır. Ukrayna Avrointeqrasiya istiqamətində Poroshenko hakimiyyətə gəlir və bunun bədəlini Kırım və Donetsk əraziləri işğal olunur və Rusiya tabeliyinə keçir və NATO ilə belə deyək, SSR bloku olan Rusiya AMON bloku, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı bloku müharibə aparır. Və bu müharibə nəticəsində Rusiya Donetskə bir separatist bir muxtariyyət verir, eynən Dağlıq Qarabağda Arçaq Respublikası kimi və Dnestriyanı və Asetiya 2008-də yaranan Asetiya məsələsi kimi. Və Türkiyənin Tatarlara və Qaqauzlara dəstək verməsi Turan Birliyi ideyasını, Turan Konfederasiyasının ideyasını da yaratmağına zəmin yaradır. Məsələ burasındadır ki, əslində Türkiyənin bölgədə güc olması və Böyük Orta Şərq layihəsinin rəhbərliyində olması və baş nazir Erdoğanın dönəmində bu siyasəti yürüdülməsi, Azərbaycanın isə yavaş-yavaş Türk dünyasına inteqrasiyası və İslam dünyasına inteqrasiyası nəticəsində Türkiyə-nə Azərbaycan arasında sıx əməkdaşlıq, enerji istiqamətində TANAP və TAP layihələrinin Bakı-Tiflis-Cəhiyan, Bakı-Tiflis-Ərzurum, Bakı-Tiflis-Kars kəmərlərinin imzalanması nəticəsində və Cənub axını və Nabuko layihəsinin gerçəkləşməməsi, 2008-ci ildə Rusiya-Gürcüstan müharibəsi nəticəsində Gürcüstanın işğal olunması və Ukraynanın işğal olunması fonunda bu layihələr, Cənub axını və Nabuko layihələrinin gerçəkləşməməsi nəticəsində Azərbaycan böyük Şimal axını layihəsi, TANAP və TAP, Trans-Anadolu və Trans-Adriatik kəmərlərinin imzalanması
Nəticəsində Azərbaycan və Türkiyə bölgəsəl bir enerji təhlükəsizliyinin, Avropanın enerji təhlükəsizliyinin təminatçısı olur. Və Türkiyənin təbii ki, xarici siyasət strategiyasında Suriyaya, İraqda Türk xalqlarına göstərilən tolerant münasibətinə təbii ki, ultimatum göndərilməsi, Uyğur Türklərinin belə deyək, zülmlərinin fonunda Çin hökumətinə ultimatum göndərilməsi fonunda Türkiyənin siyasətində dəyişikliklər baş verir. Ancaq mən düşünürəm ki, əslində bu Türkiyə səfirliyin keçirilən aksiyanın Rusiya xüsusi xidmət orqanlarının niyə keçirdiyini deyirəm. Çünki Rusiya istəyir ki, Azərbaycanda hökumətə münasibət, hökumətə vətəndaşların hökumətə münasibəti və dövlətimizə olan münasibəti tamamən korlansın və insanlar Türkiyəçiliklə, türkçülüyü bəzən səhv salırlar. Hətta mən bütün Azərbaycan uzağında olanda bu prosesi tam olaraq görmüşəm, müşahidə eləmişəm. Biz türkiyəçi deyilik, biz türkçülüyü, türkçülüyə yönəlik bir təşkilatıq. Yəni bizim üçün Azərbaycanın müstəqilliyi və Türkiyənin müstəqilliyi tam prioritet məsələdir. Əziz dostlar, əziz insanlar, bunu qətiyyən unutmayın. Azərbaycan xalqının özünün dini dəyəri atəşpərəstlik olduğu kimi, o Orta Asiya, Mərkəzi Asiya türklərinin şamanizmə inandığı din olaraq qəbul etdiyi kimi, Anadolu türklərinin isə tanrıçılığa meyləndiyini nəzərə alaraq, qətiyyən unutmayın ki, Orta Asiya türkləri, Mərkəzi Asiya türkləri, hətta Qafqazda belə, daha doğrusu Anadolu'da belə, Anadolu ərazisində belə dövlətlər qurublar. Məsələn, bunun ən bariz nümunəsi, deyək ki, Göytürk dövləti, Səlçuqlu dövləti, Osmanlı dövləti və yaxud məsələn, Orta Asiya, Mərkəzi Asiyada, Avropa qitəsində, məsələn, qurduqları Hun dövləti var və yaxud Teymurlər dövləti, Mongol dövləti, Qızıl Orda dövləti. Bu dövlətlər öz vətənlərində, indiki Mərkəzi Asiya Respublikalarında yaranan dövlətlərdir və bəzən ziddiyyətlər yaranır insanlarda ki, biz Mərkəzi Asiya mərkəzli mi Turan Birliyi mi quraq, Qazaxıstan mərkəzli mi Turan Birliyi mi quraq, yoxsa Qafqaz mərkəzli mi, Azərbaycan mərkəzli mi Turan Birliyi quraq, yoxsa Anadolu mərkəzli mi Turan Birliyi quraq. Bu məsələ ilə bağlı. Təəssüflər olsun ki, o aksiyanı keçirənlər bu məsələ ilə bağlı bilgiləri yoxdur. Və elə hesab edirlər ki, Nuru Paşalar, Ənvər Paşalar, və Alparslan Türkeşlər necə aldadıblar bu milləti və Türk dünyasını aldadıblar? Onlar da aldada bilərlər. Çünki Türkiyənin özünün geosiyasi maraqları var. Türkiyə NATO-nun üzvüdür və Amerikanın milli maraqlarını, Amerikanın dövlət maraqlarını bu və edici şəkildə təzyiqlər altında Suriyaya, İraqa müharibə aparır. Amma siz bir dəfə görmüşsünüzmü hər hansı bir şəkildə Çinə müdaxilə eləsin? Çünki Çinin Amerika NATO-nun nəzarəti altında deyil, ora Rusiyanın və digər Hindistan və digər ölkələr, birisi Şanxay İşbirliyi Təşkilatı var. O çərçivədə Çin oranın üzvüdür və Çin böyük bir gücdür və böyük bir dövlətdir və ona görə koronavirus pandemiyası ilə əlaqədar Çinə hədəf Çində idi və bunu bir çox konspirologlar deyirlər bunu. Ancaq unutmayın ki, Türkiyə Turan Birliyini qura bilməz. Niyə görə deyirəm? Bu mümkün deyil. Türkiyə NATO-dan çıxmalıdır. Və Mərkəzi Asiya dövlətləri faktiki olaraq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Oradan çıxmalıdır. Azərbaycan qoşulmayanlar hərəkatının üzvü olmaqla öz tərəfsizliyini qoruya bilib. Azərbaycanın Turan Birliyinin qurulma prosesində hal-hazırda təşkilatçı rolunda çıxış edir. Bilirsiniz ki, koronavirus pandemiyası ilə qədər Azərbaycan ev sahibliyi elədi. Hətta zamanında bilirsiniz ki, 92-ci ildə Türk dilli ölkələrinin zirvə görüşü keçirildi və zaman-zaman Türk dilli ölkələrinin parlament asambleyasının, Türk soyun zirvə görüşləri keçirilib. Müxtəlif bölgələrdə zirvə görüşləri keçirilib. Türk bir dev yaranıb. Bilirsiniz ki, hətta bunun YouTube kanalı vardı. 2015-ci illərdə bilirsiniz ki, o zaman Türkiyənin prezidenti Abdullah Gül'ün dönəmində bu strategiya formalaşmışdı.